COP29 yaradıcı insanların da diqqətindən kənarda qalmır. Dünyada ən kiçik miniatür xalçanın müəllifi bu dəfə əl işlərini COP29-a həsr edib. Ölkəmizin noyabr ayında ev sahibliyi edəcəyi BMT-nin iqlim dəyişmələri üzrə Çərçivə Konvensiyasının tərəflər konferansının 29-cu sessiyası dünyanın diqqət mərkəzində olacaq. Belə nüfuzlu tədbirin Azərbaycanda keçirilməsi yaradıcı insanların da diqqətindən kənarda qalmır. Lerikli miniatür xalça ustası İlqamət Hadiyev də onlardan biridir. 15 ilə yaxındır bu sənətlə məşğul olan xalça ustası bu dəfə COP29 ilə bağlı müxtəlif ölçülü xalçalar toxumaq qərarına gəlib. O, COP29-a həsr etdiyi əl işlərinin turistlərdə ölkəmiz haqqında xoş təəssürat yaradacağını bildirib. İlqamət Hadiyev Azərbaycanın COP29-a ev sahibliyi etməsinin dövlətimizin beynəlxalq arenada qazandığı böyük uğurlardan biri olduğunu vurguladı. Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişmələri üzrə Çərçivə Konvensiyasının tərəflər konfransının 29-cu sessiyasının ölkəmizin paytaxtı Bakı şəhərində keçirilməsi böyük əlamətdar hadisədir. Bu, hər şeydən əvvəl ölkəmizin iqtisadi qüdrətini və siyasi arenada söz sahibi olduğuna dəlalət edir. COP29 tədbirlərinə bütün ölkədə hazırlıqlar gedir. Mən də bir sənət adamı kimi, bir miniatür xalça ustası kimi COP29-un logosunu toxumağa qərar verdim. Miniatür xalça ustası onu da əlavə etdi ki, Azərbaycanda keçiriləcək COP29 tədbirinin logosu indiyə də keçirilmiş COP tədbirlərinin logolarının ən möhtəşəmidir. Bu logo beynəlxalq tədbirin mahiyyəti və məqsədlərini özündə tam ifadə edir. Bundan qabaq Birləşmiş Ərəb Əmirliklərinin Dubay şəhərində, ondan qabaq da Misirin Şarmalşir şəhərində və ondan qabaq da İtaliyada keçirilən COP tədbirlərinin logolarına baxdım. Onları müqayisə elədim. Bizim COP29 logosu, deməli, indiyə qədər keçirilən bütün COP tədbirlərinin logolarının ən mükəmməlidir. Qeyd edək ki, hazırda dünyada ən kiçik miniatür xalça Azərbaycandadır. Bu, eyni 1,8, uzunluğu 2,2 cm olan dəmir yumruq xalçasıdır. Onun da müəllifi, sujetimizin qəhrəmanı İlqamət Hadiyevdir. İsmail Cəfərli, Elviz Nəsirli, Lerik.